Fiziki tərbiyə müəllimlərin işə qəbulu və sertifikasiya imtahanına hazırlaşmaq istəyən və yüksək nəticə əldə etmək istəyən müəllimlər, bu kitab sizin üçündür. Kitab Təhsil İnstitutunun yenilənmiş çərçivəsinə əsasən imtahana düşən əsas mövzular bu kitabda yer almaqdadır və 5000 sınaq var bu kitabda. Nəzəriyyə və sınaqdan ibarətdir. Hər mövzunun 100 sınağı var və eyni zamanda 5000-ə yaxın sınaq yer almaqdadır. Eyni zamanda dərslərimizə qoşulan müəllimlər bu kitabı əldə edirsiniz. Bu kitabı əldə etdikdən sonra 5000 sınaq bu kitabdan işləyirsiniz. Əlavə də 5000 sınaq biz sizə elektron formada göndəririk. İmtahana kimi siz 100% nəticə əldə etmək istəyirsinizsə, imtahana kimi bu kitabı alırsınız və əsas mövzularla əhatələnmiş bu kitabı oxuyursunuz, biliklərinizi təkmilləşdirirsiniz, imtahanda yüksək nəticə əldə edirsiniz. MİQ imtahanına 80+ yığmaq istəyənlər və sertifikasiya imtahanından 50 ixtisas sualını yazmaq istəyənlər, bu kitab sizin üçündür. Kitab aydın, anlaşıqlı şəkildə tərtib olunmuşdur. Kitabı əldə etmək istəyənlər, bütün bölgələrə bu kitabımız göndərilir. Aşağıda olan nömrələrlə əlaqə saxlayırsınız, poçt vasitəsilə göndəririk və Bakıdan əldə etmək istəyən müəllimlər isə biz sizə ünvan atırıq, həmin ünvandan kitabı əldə edə bilərsiniz. Hər birinizə uğurlar arzulayırıq.